Demokratik Qüvvələrin Milli Şurası sentyabrın 28-ci saat 15:00-a ümumxalq mitingi təyin edib. Bu haqda məlumatı Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, həmçinin Milli Şura üzvü Əli Kərimli deyib. Miting 5 tələb ilə keçiriləcək. Tələblər arasında Qarabağa azadlıq, seçki islahatları, siyasi məhbuslara azadlıq, uşaq pulu və tibbi sığorta tələbi var. Bakı Şəhər İcra Hakimiyyətinin razılıq verdikdən sonra mitingin keçiriləcəyi yer açıqlanacaq. Mitingin keçirilməsi üçün Milli Şura 28 may metro stansiyasının qarşısını təklif edib. Təkliflər arasında həmçinin Tofiq Bəhramov adına stadionun və Nərmanov parkının qarşısındakı meydanlar da var. Əli Kərimli aksiyanın keçiriləcəyi yerlərlə bağlı danışıqlar aparması üçün təşkilat komitələrinə səlahiyyətlər verildiyini deyib. Milli Şuranın daha əvvəl mitinglərini keçirdiyi məhsul stadionu 10 sentyabrda Yasamal rayon icra hakimiyyəti tərəfindən təmir işləri üçün bağlanıb. 19 yanvar mitingindən sonra Milli Şuranın yeni aksiya tələbinin hamısı Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən rədd edilib.